Bismillahirrahmanirrahim. Keçən bəhslərimizdə ailədə kişilərin vəzifələri və məsuliyyətləri haqqında danışdıq. Bugünkü mövzumuz ailədə xanımların və qadınların vəzifələri haqqındadır. Ailədə ata qanunverici bir orqandır. Ana isə icra edici bir orqan kimi fəaliyyət göstərir. Başqa sözlə desək, ailəni sahmana salmaqda, idarə etməkdə hər ikisi əl-ələ verib bir-birinə kömək edirlər. Düzdür ki, atanın ailə başçısı kimi məsuliyyəti ağırdır. Amma ana da onun kənarında icra edici bir məsuliyyətə sahibdir. Yəni, icra edici şəxsin məsuliyyəti daha çoxdur. İşin səmərəli olmasında payı daha artıqdır. Xanımların ailədəki vəzifələri aşağıdakılardan ibarətdir. 1. İcra etmək 2. Qorumaq 3. Mənzilin işlərini nizama salmaq 4. Övlad tərbiyəsi Biz bu vəzifələr haqqında ayrı-ayrı söhbət edəcək. Xanımın ailədəki birinci vəzifəsi icra etməkdir. Qur'an-ı Kərimin Nisan surəsinin 34-cü ayəsində Allah Taala buyurur, Əməli salih qadınlar ərlərinə tabedirlər, ərlərinə tabe olarlar, müti olarlar, sözə qulaq asan olarlar. Təsəvvür edin, bir idarənin rəisi məsuliyyət daşıdığı kimi onun müavinləri də məsuliyyət daşıyırlar. Yəni, idarədə yalnız rəis və müdir məsuliyyət daşımır. İdarənin bütün məsul işçiləri məsuliyyət daşıyırlar. Hamısı bir yerdə idarənin uğuru üçün çalışırlar və müdirin qanunlara tabi olmalıdırlar. Ümumi iş üçün bu labüddür. Hamısı birlikdə bir idarə sayılır. Yuxarıdakı ayədən də belə anlaşılır ki, əgər kişilər ailədə məsuliyyət daşıyırlarsa, vəzifə sahibidirlərsə, salih qadınlar da onlara tabi olmalıdırlar. Yəni, işin icrasında, ailənin uğurunda, ailənin xoşbəxtliyə doğru hərəkətində qadınlar kişilərə tabi olmalıdırlar ki, xoşbəxtçilik baş versin, ailə uğura tərəf hərəkət etsin. Bəzi qadınların mən daha təqvalıyam, daha hörmətliyəm deyə həyat yoldaşıma tabi olmuram sözləri düzgün deyildir. Yaddan çıxartmamalıyıq ki, insan yalnız və yalnız Allaha itaət etməlidir, Allaha tabi olmalıdır. Qadının itayəti dedikdə, sırf ərdarlıq və evdarlıq nəzərdə tutulur. Həzrəti Peyğəmbərdən olan bir hədisdə buyurulur. Kişi üçün iman gətirdikdən sonra, mömin olduqdan sonra, ən yaxşı şey gözəl və dindar qadına sahib olmasıdır. Belə ki, həmin qadına, həyat yoldaşına nəzər saldıqda sevinər, Ona bir iş tapşıranda o qadın o işi yerinə yetirər, itaət eləyər. Həyat yoldaşı olmadıqda həmin qadın özünü və həyat yoldaşının malını, sərvətini qoruyar. Ailənin işlərini sahmana salmaqda, nizama salmaqda o qadınlar öz həyat yoldaşlarının dəstəyini qazana bilərlər ki, özləri də həyat yoldaşına tabi olmuş olsunlar. Yəni, ailədə bu iş qarşılıqlıdır. Əgər bir qadın öz həyat yoldaşının dəstəyini qazanmaq istəyirsə, etimadını qazanmaq istəyirsə, etibarını qazanmaq istəyirsə, gərək öz həyat yoldaşına tabi olsun, itaət etsin. Yaddan çıxartmayaq ki, Allah Teala insanın fitrətinə uyğun əmr edir. Yəni, Allah Teala'nın buyurduqları, əmr etdikləri
Hər bir insanın fitrətinə uyğundur, fitrətinə müvafiqdir. Qadının fitrətində də ərinə tabi olmaq vardır. Yəni Allah Teala qadına öz ərinə tabi olmağı buyurmuşdursa, qadının fitrətinin ziddinə bir əmr etməmişdir. Əlbəttə kişilər də bu məsələlərdə həddi aşmamalıdırlar, ifrat və təfrit etməməlidirlər. Həm öz vəzifələrinə qarşı məsuliyyətli olmalıdırlar, həm də həyat yoldaşlarına qarşı məsuliyyətli olmalıdırlar. Ailədə kişi də öz həyat yoldaşını ona tabi olan, sözündən çıxmayan görsə, kişi də öz həyat yoldaşına itaat eləyəcək. Yəni, onun sözünə qulaq asacaq, onun sözünü eşidəcək, ona etibar eləyəcək, ona etimad eləyəcək. Ümumiyyətlə, kişilər həyat yoldaşları onlara qulaq asan zaman, onlara itaat eləyən zaman ailəyə daha bağlı olurlar. Əgər hər hansı bir qadın öz həyat yoldaşına itaat etməsə, onun əleyhinə qalxsa, ona qarşı sanki üsyan etmiş olsa, kişinin ailə sisteminə olan etimadı aradan gedəcəkdir. Belə olduqda həmin kişi və qadın üçün uğurlu və xoşbəxt bir ailə təsəvvür olunmayacaqdır. Ailənin qorunmasında, ailənin xoşbəxtçiliyində və uğurunda hər şey qadın və kişinin öz əlindədir. Ailədə həyat yoldaşının əleyhinə olan, özünü kişi yerinə qoymaq istəyən qadınlar da uğur qazanmayacaqlar. Çünki belə bir rəftar xilqət sisteminin əleyhinədir, ziddinədir. Ailədə hər iki tərəfin yeri bəlli olmalıdır.